Bismillahirrahmanirrahim. Bende Müslüm Yusefi, vəkil dadgüstəri və karşınası hüquqi. Mövzu ki, bu günləmət əzizlərin xidmətindir. در مورد گواهی نساء وراثتdir. Müstəsər söz, hər fərdi mütəvəffanın niyazı var ki, biz گواهی نساء وراثت alaq. Bərayi sirfən adı da üstündədir. Sirfən bərayi şinasayı vurras. Laziməsi də budur ki, bir mərcəyi rəsmi bunu təyid edir. Mərcəyi rəsmi ki, ələn qanunda peşbini olubdur, Dadgah-ı Sulhudur. Əzizlər, biz müraciət edirlər bizə, bu mövzuda çox dərgirdirlər. Və bu ki, hardan başlayalım, intihası harda və nə cür bu gəvahiyə əllərinə yetişə, məmulən müşkül vardır. Bəndə xahişim budur, mərtəbə əvvəl müraciət bir karşınası hüquqi və ya vəkil dadgüstəri bərayi tənzim dadxast və zəmaimdir. Deməsin ki, müraciət elədik dəftəri hüquqiyə, dəftəri vəkalətə bərayi tənzimi gəvahi dərxast. Laziməsi bir tədad müqəddəmə zəmaim və peyvəsti dadxast niyazdır. Vurrasın şinasnaməsi və kart millisi əgər verdilər be ixtiyar ki, allıq. Əgər vermədilər, yenə də mane deyil. Mütəəssifanə bizim məntəqəmizdə bu cür nəzərə gəlir ki, biz ixtilafa yesək vərəsi ilə gedək dadgahdan insan vərəsət alaq. Ya istəsək malı bölək gedək insan vərəsət alaq. Ya mali ki, indiyəcək insan vərəsət olmayıbdır, təqsim olmaz. Dərhali ki, bunlar gəvahi insan vərəsət müqəddəmədir bərayi təyini təklif və əmvali ki, bir nəfər mütəvəffadan qalır camiədə. Fəliza, məndə xahişim budur. Bu موردdə vəhli əvvəl müraciət bir karşınası hüquqi bərayi təşkili pərvəndədir.